23 aprel Milli Suverenlik və Uşaq Bayramı Türkiyə Respublikasının və Şimali Kipr Türk Respublikasının rəsmi tətil günlərindən və milli bayramlarından biridir. Bugün Türkiyə Respublikasının qurucusu və ilk prezidenti Mustafa Kemal Atatürk tərəfindən dünya uşaqlarına hədiyə edilib. Bugün Milli Suverenlik və Uşaq Bayramı Türkiyə Böyük Millət Məclisinin 1920-ci ildə 23 aprel günü qurulmasının şərəfinə Türkiyə Böyük Millət Məclisi tərəfindən yalnız Türk uşaqlarına deyil, bütün dünya uşaqlarına hədiyyə edilən, hər il 23 aprel günü qeyd olunan Türkiyənin milli bayramıdır. 1979-cu ildə ilk dəfə olaraq 6 ölkənin iştirakı ilə beynəlxalq səviyyədə qaldırılan bu bayram üçün Türkiyəyə dünyanın çox ölkəsindən uşaqlar gəlməyə başlayıb. Bununla Türkiyə 23 apreli həm dünya uşaqlarına bayram hədiyyəsi edib, həm də uşaq bayramını beynəlxalq aləmdə bölüşən ilk və yeganə ölkə olub. 23 aprel Türkiyə Böyük Millət Məclisinin açılışı və bu səbəbdən də xalqın rəhbərliyə tam mənası ilə hakim olmasının ilk günü olduğu üçün milli suverenlik baxımından da əhəmiyyətli bir məna daşıyır. Türkiyənin könlündə onun dövlət müstəqilliyinin sarsılmaz ifadəsi kimi ən önəmli yeri tutan 23 aprel Milli Suverenlik və Uşaq Bayramı günü hər il ölkə daxili və xaricindəki nümayəndəliklərdə, qurum və məktəblərdə müxtəlif tədbirlərlə qeyd olunaraq milli birliyin birləşmiş ruhunu təmsil edir. 1980 çevrilişi dövründə Milli Təhlükəsizlik Şurası bu bayrama rəsmi olaraq 23 aprel Milli Suverenlik və Uşaq Bayramı adını verib. Anlamı isə bu olub. 23 apreldə Türkiyə Respublikasının suverenliyi qeyd edilirsə, Uşaq Bayramı da döyüş əsnasında yetim qalan yoxsul uşaqların bir bahar şənliyi mühitində sevindirmək məqsədini daşıyır.